dindar qardaşlarımız daha güzel danışırlar. Belə adam saatlerine qulaq asmaq istəyir. Yəni onların üzerine büyük məsuliyyət düşür. Burada dindar qardaşımız var, bu sahəsində mütəxəssisdir. Yəni bunu ictimailəşdirmək, sosial şəbəkələr vasitəsindən ictimailəşdirmək və ya da müəyyən məclislər təşkil etmək, müəyyən video çaplar hazırlayıb, məsələn, öz qrupumuza, xeyriyyə fondu qrupuna atmaq ki, bizlər onu dinləyək, bizlər bunu öyrənməliyik. Həqiqətən,